Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ramiz Mehdiyev nəvəsinə toy edib. Prezident Administrasiyasının keçmiş başçısının nəvəsinin avqustun 18-də keçirilən toy şənliyinə onun yaxın qohumları və ailə üzvləri ilə yanaşı bir çox dövlət adamları, siyasətçilər və tanınmış sənətçilər qatılıblar. Məlumata görə toy şənliyi Novxanadakı bağ evində gerçəkləşib. Mərasimdə Bakı Dövlət Universitetinin sabiq rektoru akademik Abel Məhrəmov Ramiz Mehdiyevin şərəfinə toz deməsi ilə diqqətləri çəkib. Düşüncəsinə əhatə edən fikirlər danışsın. Ramiz müəllim, sizin xidmətinizə biz böyük qiymətləndiririk, çox böyük. Nəinki biz, burada biz kimik, xırda adamlarla təşkil edilirsiniz. Xalqımız böyük qiymətləndirir, millətimiz böyük qiymətləndirir. Bax, bu uğurların həyata keçirilməsində o taktik adımları siz rəhbərlik edirsiniz. Ombudsman Səbinə Əliyeva, sabiq deputat İlham Əliyevin və Yeni Azərbaycan Partiyasının Siyasi Şurasının üzvü Siyavuş Novruzovun da toyda iştirak etməsi kameralardakı qeydlərə düşüb. Toya gəldikdə isə mərasimdən qeydə alınan videolarda məlum olur ki, ofisiant maska taxsa da qonaqlar heç biri qoruyucu vasitədən istifadə etməyiblər. Üstəlik karantin qaydaları, sosial məsafə, maska taxılması kimi tələblərə əməl edilməyib. Bir çox sosial şəbəkə istifadəçiləri kadrları izlədikdən sonra bu addımları tənqidlə qarşılayıblar. Qeyd edək ki, 14 mart 2020-ci il tarixindən bəri ölkə ərazisində toylar qadağan edilib. Həmin vaxtdan etibarən ölkədə sadə vətəndaşlar üçün karantin adı ilə toy şənliklərinin keçirilməsi yasaqlansa da, son vaxtlarda alov güllələrində toy şənliyinin keçirilməsi görüntülərinin yayılması ardından ötən gün keçmiş deputat Hadı Rəcəblinin baş nazir Əli Əsədovun qızına Zaqulbadakı Safir Oteldə toy şənliyi etdirməsi iddiaları ciddi müzakirələrə səbəb olub. Vətəndaşlar öz tənqidlərini Əli Əsədovun vətəndaşlara öz imzası ilə qadağan etdiyi toy şənliklərini ailə üzvlərinə toy keçirərək özünün pozması ilə izah ediblər. Komik olan isə budur ki, dəfələrlə mətbuatda yazılan xəbərlərə gözlə görülən faktları təksib edən Ehsan Zahidov bu dəfə də bəy gəlinin iştirak etdiyi kadrlara özünə məxsus şəkildə cavab verib. Stat. Ona açıqlama verdilər ki, o toy deyil, mən harda soxudum. Kimsə çıxıb dedi ki, o toy deyil, bir neçə nəfərin iştirak etdiyi toplantı olub. Statın sonu. Soruşmaq lazımdır ki, Ehsan bəy, zahidlikdən uzaq tərk dünyalıqla deyil, yığıncaq toplantılarla bağlı məlumat verirsiniz. Toy olmayan bir neçə nəfərlik xırda toplantıdan nə əcəb xəbərdarsınız. Söz deyəndə də gərək Ehsanında deyəsən axı. Bir də ki, toy deyilsə zurna musiqi, bəy gəlin nəyə gərək? Azərbaycanlı qanuni oğru kriminal aləmdə Lotu Quli kimi tanınan Nadir Səlifov öldürməkdə ittiham edilən mühafizəçisi 25 yaşlı Xan Zeynalov və sürücüsü 26 yaşlı Əmir Həmidli hakim qarşısına çıxarılıb. Xan Zeynalov ilk ifadəsini verib. O, Nadir Səlifovla birgə böyüdüyünü, onu heç vaxt sevmədiyini deyib istat. Onunla birgə böyüdük, onun mühafizəçisi oldum, illərlə buna dözdüm, amma sevmirdim, sevməyə bu işi görürdüm, sevmədiyim üçün də öldürdüm. Statın sonu. Qeyd edək ki, qətildə ittiham olunan şəxslər həyati təhlükələri olduqları üçün ifadə verməyə xüsusi qoruyucu geyimlər də gətiriblər. Avqustun 20-si gecə Antalyada qətlə yetirilən qanuni oğru Nadir Səlifov ilə bağlı hər gün yeni iddialar ortaya çıxır. İddialardan biri də cinayətin törədilmə səbəbinin Rusiyadakı bazar və ticarət mərkəzlərinə nəzarət uğrunda gedən mübarizənin nəticəsi olduğudur. Bu iddianı kriminalist Mikhail İqnatov səsləndirib. Onun fikrincə, qətil Azərbaycanlı və Çeçen qruplaşmalarının bazara nəzarət uğrunda mübarizəsinin nəticəsidir. Kriminalist deyir ki, Azərbaycanlı cinayətkar qruplaşmalar başqa ölkələrdə meyvə, tərəvəz və göyərti satan soydaşlarına nəzarət edirlər. Cəfəri, sarımsaq və s. kimi göyərti məhsullarından 200-300% gəlir əldə edirlər. Bu, o qədər böyük gəlirdir ki, narkoticarətdən gələn gəlirlərlə müqayisə oluna bilir. Kriminalist Mikhail İqnatovun sözlərinə görə Lotu Quli Çeçen qruplaşmaları ilə Food City, 4 mövsüm və s. topdan satış mərkəzləri və bazarlara nəzarət uğrunda mübarizə aparırdı. Hər ay 100 milyonlarla dollar gəlir gətirən bu sahələr 2014-2015-ci ildən gedən müharibənin əsas səbəbi imiş.
Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx İslam Allahşükür Paşazadə din xadimləri ilə video konferans formatında görüş keçirib. Məlumata görə, Azərbaycan Respublikası Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin rəhbərliyinin və yerlərdəki nümayəndələrinin qatıldığı video görüşdə Qafqaz Müsəlmanları İdarəsinin paytaxt və bölgələrdəki qazi və səlahiyyətli nümayəndələri iştirak ediblər. Şeyx İslam Allahşükür Paşazadə bildirib ki, dini mərkəz Qafqaz Müsəlmanları İdarəsinin ölkəmizdə karantin gündəmə gələn ilk günlərdən Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargah ilə ətraflı məsləhətləşmələrdən sonra zəruri tövsiyələr nəzərə alınaraq koronavirusa yoluxma hallarının qarşısını alması məqsədi ilə ölkə ərazisindəki bütün məscid və ziyarətgahlarda ibadətlərin müvəqqəti dayandırılmasına dair qərar verilib. Şeyx İslam bildirib ki, aşura kimi böyük kütləviliyi ilə seçilən sosial məsafəyə əməl olunmasının təmini qeyri-mümkün olan mərasim insanların virusa yoluxma sayının artma ehtimalı baxımından böyük təhlükə yarada bilər və bunu nəzərə alaraq Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurası və səlahiyyətli nümayəndələri dindarlara müraciət edərək Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın qərarını nəzərə alaraq bu il məhərrəmlik dönəmində məscid və ziyarətgahlarda təziyyə mərasimlərinin keçirilməyəcəyinə qərar verib. Rusiyanın müxalifət lideri Aleksandr Navalin səhhəti yaxşılaşıb, Omsk xəstəxanasının baş həkimi Aleksandr Mraxovski bildirib ki, gecə yaxşı keçib siyasətçinin səhhəti səhər saat 8-də bir qədər yaxşılaşıb, lakin hələ də tam sabitliyə nail olunmayıb. Bugün mütəxəssislərin iştirakı ilə konsilium keçirilib. Baş həkim deyib ki, Navalin Almaniyaya müalicəyə göndərilməsi üçün ilk növbədə onun səhhətinin tam sabitləşməsinə nail olmaq lazımdır. Xatırladaq ki, ötən gün Moskvadan Tomsk'a yollanan müxalifətçinin halı təyyarədə kəskin pisləşib. O, ayaq yoluna getdikdən sonra huşunu itirib. Təyyarə Omsk şəhərində təcili eniş etmək məcburiyyətində qalıb. Müayinə zamanı məlum olub ki, siyasətçi naməlum maddə ilə zəhərlənib. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov Moskvaya səfər edəcək. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova bildirib ki, naziri Rusiyaya Rusiya Xarici İşlər Naziri Sergey Lavrov dəvət edib. Onun sözlərinə görə nazirlər regional və beynəlxalq gündəmdə daxil olmaqla bir çox məsələni müzakirə edəcəklər. Azərbaycanın Xarici İşlər Nazirliyinin rəhbərinin Rusiya hökuməti və Federal Məclis nümayəndələri ilə görüşü planlaşdırılır. Səfər avqustun 26-sında baş tutacaq. Türkiyənin Qaradənizdə təbii qaz yatağı tapılıb. Qaradənizdə yerləşən Tuna 1 yatağında təbii qaz ehtiyatları 800 milyard kubmetr həcmindədir. Məlumata görə yeni kəşf edilən yataq Türkiyənin təxminən 20 il qaz ehtiyacını ödəyəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.